Ve İmam Hüseyin Aleyhisselam bunu müşahede edir. Ve bunu görür. Görür dini ayinler icra olunub, ağlanma dəfn olub gedir. Həcc əməlin qoyur kənara, yarıda qoyur üstürara, Kufəyə tərəf. İmam Hüseyinin taktiki gedişiydi. Niyə yarıda qoydu? 3-4 gündən görə nə olacaqdı ki? Hələ qutarıydı həcci. Ondan sonra gedəydi də. 3-4 gün vaxt lazım idi, qutarırdı həcci. Hələ hətta İmam Hüseyinə qoşulmayan adam vardı ki, həcci qutardı, gəldi özünü çatdırdı karvana. Gəldi qoşuldu İmam Hüseyinə. Həccini bitirdi, gəldi qoşuldu karvana. Mən oxumuşam o tarixdə. Niyə İmam Hüseyin həcci yarıda qoydu? Getdi Kufəyə. Çünki o dönem ki həccilikdi, bütün qıraq ölkələrdən də müsəlmanların axını var idi. İmam Hüseyin istəyirdi onların fikrində bir dənə inqilab yaratsın, başa salsın, bir fikirlərini dirçəltsin ki, bu niyə görə cəmatda fikir yaranır? Niyə bu həcci saxladı, getdi Kufəyə? Nə məsələdir? Sual yaratmaq istəyirdi İmam Hüseyin insanların zehnində, ağlında ki, mən qoyuram bunu yarıda gedirəm, ona görə ki, ağıl orada dəfn olur. Ağıl dəfn olan yerdə ibadətlərin mənası itir. İbadətlər itibat olur gedir. Bakın, ağıl bu qədər mühümdür. Amma ağıl tənəzzül edir bəzi vaxtlar. İki şeyinə, əvvəldə dediyim sözlər. Eş işrət, şübhələr. Müğayət olun. Şübhələr o qədər böyüyəcək axır zamanda, yəni bu dönəmlərdə. O qədər insan gəlir ağıllı olsun ki, şübhələrin qabağından çıxa bilsin, başıca çıxa bilsin. Bir dönəm deyir gəlib çıxacaq ki, möminlə münafiqi ayırt edə bilməyəcəklər. Bu mömindir yoxsa münafiqdir. Ağıllı adamlar istisna, ağıllı olmaq lazımdır. Amma mən deməmişəm hələ sizə ağıl necə kamilləşir, müqəddimələr də elə gedirik. Gələn söhbətlərə deyəcəm. Çox çətin olacaq axır zamanda, insanlar başını itirəcək, bilməyəcək neynəsin, sağa, sola, hara geçsin, önə, arxaya, neynəsin. Amma ağıllı insanlar biləcək neynəsin. Ağıl dirçəldi biləcək neynəsin. O qədər şübhələr olacaq ki, insanlar haqla batılı ayırt edə bilməyəcəklər. Şübhə nə deməkdir bir üst tərcüməsi? Şübhə oxşamaq sözündən götürülüb. Şübhə sözünün ərəb dilində tərcüməsi oxşamaq. Niyə adı şübhədir? Ona görə ki, batil elə fonda olur ki, oxşayır haqqa. İnsan elə bilir haqqdır, gedir arxasıca. Ona görə şübhənin adı şübhədir. Batil oxşayır haqqa. Tarixən belə olub. Şübhələr atılıb, insanlar bədbəxt olub. Əli Aleyhisselamın dönəminə baxın siz. Nə şübhə atılmışdı? Şübhəyə baxın. Deyirlər, bu cavandır, bu xəlifə ola bilməz ki. Şübhə idi bir dənə. Doğrudan da bəzi insanlar inandı. Dü cavanın xəlifə olmağa nə ixtiyarı var, nə iqtidarı var. Amma ağıl biraz bunları ayıltsaydı, düşündürsəydi bunları ki, Peyğəmbər zamanında nə qədər cavanlar var idi ki, Peyğəmbər cavanı gətirib bir məqama çatdırmışdı. Demişdi, məsələn, Məkkənin valisi sən cavansan. Gəldi Peyğəmbər Məkkəni fəth elədi. Məkkəni fəth elədi. Neçə ildən sonra, 20 illik əziyyətdən sonra, Məkkə fəth olunandan sonra üst tutdu bir dənə məkana, Məkkəni qoyub getməli idi. Bir dənə cavan var idi, mömin idi, imanlı idi, ağıllı idi. Gətirdi həmən cavanı, qoydu Məkkənin valisi getdi. Həmən cavanın neçə yaşı var idi? 20 yaşı. Oturub biraz fikirləşirlər, Peyğəmbər cavanlarla iş görüb axı. Cavanın elə potensialı var da, cavandı. Amma düşdülər şübhələrin qurbanı oldular, getmədilər Əli Əsəlmaq kömək eləməyə. Sıfeyn müharibəsinə baxın, oxuyurdum, neçə gün bundan qabaq oxuyurdum, xütbə yazanda oxuyurdum, yazırdım. Bir nəfər var idi o dönəmdə, zahid insan idi, zahid bir sənədir, bütün gün ibadət edirdi. Çox dəhşətə gəldim bunun ibadətlərini, yazmışam bura, bir sözü necə ibadət edirdi, adı da Rəbi idi. Bütün günü zikr edirdi. Saniyəsi zikirsiz keçmirdi. Bir dəfə çaşmışdı, oxuyurdum ki, bir nəfərə sual verdi ki, sizin həyətinizdə məscid var yoxsa yox? Dedi, var. Birinci cümlə, ikinci cümlə də bu idi. Atan sağdı yoxsa rəhmətə gedib? Dedi, atam rəhmətə gedib. Diyandı. Dedi, Allahu Ekber. Zikrim diyandı, adi söz danışdım mən ki. Mən səhv eləmişəm ki, tərk dünyaydı. Dedi, sənin özü-özünə deyir, əməl dəftərin oldu sıfır. Özünə deyir, təzdən başda.
bir ömür adi söz danışmayıb. Bir ömür bir dənə kəlmə deməyib ki, məsələn, buradan bu suyu gətir, ora qoy. Adı söz daxıbı. Subhanallah, elhamdülillah, Allahu ekber, la ilahe illallah bu cürlə ömür keçirdi. Həmən şəxs evində bir dənə qəbir qazmışdı, düşürdü hər gün qəbirə, başlayırdı ayə deyirdi. Rabbi irciuni la'alli amel salihan fi ma tarakt. Deyir, qiyamət günü cəhənnəm əhli deyəcək Allah'a, ya Rabb el-aləmin, məni dünyaya qaytar, gedim yaxşı əməlləri icra edeyim, gəlim. Allah deyəcək, qaytara bilmərəm, da qutardı, qaytarmıram. Düşürdü o qəbrin içində bu ayəni oxuyurdu ki, deyirdi Allah mənim elə bir sanki özü özünə deyirdi ki, məni geri qaytar, gedim yaxşı əməllər eləyim, qayıdım, gəlim. Çıxırdı sanki qəbirdən, yaxşı əməllər eləyirdi, düşürdü hər gün qəbirə. Belə insan idi. Bütün gün namaz qılırdı. Siffeyn müharibəsində gəldi deyəndə Əl-İslamın yandı. Siffeyn'də. Dedi Əli, dedi bəli, şübhəyə düşmüşəm. Qalmışam sənin yanında vuruşum, yoxsa Muaviyyə yanında. Şübhəyə bax, bütün gün ibadət edir. Mən vuruşa bilmərəm, çünki o tərəfdə namaz qılır. Dedi özüm bil. Çıxdı getdi, qoşulmadı Əl-İslamı. Bir ömür Allah deyir. Din var, ağıl yoxdur, ağıl. Başa düşürsünüz. Şübhə atılıb, o tərəfdə namaz qılır axı. Düşüb şək şübhə. Ağıl yoxdur. Necə küfəlləri aldatdılar? Şureyh qazı var idi, bir dənə alim idi. Pul verdilər ona 200 dinar. 200 dinar. Çıxdı küfədə elan verdi. Bədbəxt insan. Dedi, Hüseynin qanı sizə halaldır. Çünki o dövrün xəlifəsinə qarşı çıxıb. Dövrün xəlifəsinə qarşı çıxmaq da haramdır. Hüseynlə vuruşun, öldürün onu. Nə qədər insan buna görə vuruşdu sənə. Hətta deyirlər, İmam Hüseynin qətlində ümdə rol olan şəxslərdən biri bu Şureyhdir. Qazı idi. Görsən. Nəhrivan müharibəsi var idi. O tərəfdə vuruşanlar, Nəhrivan müharibəsi. Namaz qılanlar, o qədər namaz qılmışlar, alınları pinə bağlamışdı, pinə. Bu tərəfdən qalmışdı bəziləri, baxırdı onların alnına, deyirdi, bunlarla gedək vuruşaq, diyanıb qalmışdılar. Şübhə neyir? Ağlı söndürür. Nurun söndürür təmiz. Tövsiyə edirəm buradan sizin. Haçan ki şübhələrə düşdünüz, kimiz haqqında nəsə eşitdiniz, bir addım diyanın. Bir ləhsə diyanın, xahiş edirəm. Birinci araşdırın, bu deyilən düzdür yoxsa yox. Bu bir. Bunu araşdırdınız, gördünüz, düzdür ikinci. Niyə belə eləyib? Bunun cavabını tapın, ondan sonra danışın. Bu iki dənə həll olmasa, inanın ki, bəzi işlər görərik, gedərik cəhənnəmə. Düşərik şübhələrə, gedərik cəhənnəmə. Çünki mənə ağıl bunu deyir, hər eşitdiyi və deyir, inanma. Deyir, ağıl deyir, bir dənə soruş gör, olub elə bir şey, başqasına da soruş. Soruşdun düzdür, tapdın düzdür, ağıl ikinci sənə söz deyir, ikinci siqnal. Nə deyir ağıl? Deyir ki, soruş özündən ki, niyə belə eləyib? Gəl soruş özündən, niyə belə eləmişsən? O da deyir, buna görə, buna görə, buna görə. Razı qalmasan ondan sonra. Razı qalmasan ondan sonra. Şübhələrdə gələn insan müğayət olsun. Necə ki, İmam Hüseyn əleyhissalamın yanında olanlar, İmam Hüseynə sadiq idilər, o tərəfdə olanlar düşmüşlər şübhəyə. Çox pis şübhəyə düşmüşlər. Hətta o qədər şübhəyə düşmüşlər ki, qulaq asmaq istəmirdilər İmam Hüseynə. İmam Hüseyn üzün tutub onlara danışırdı. Deyirdi, axı, niyə mənlə vuruşursunuz? Nə gözəl sözlər danışıb, gedin oxuyun. İmam Hüseyin deyirdi onlara, niyə mənlə vuruşursunuz ki, neyləmişəm sizə? Siz deyirdiniz, mənə çağırdınız, gəl Kufəyə. Mən də gəldim də. Malıvızı əlvizdən almışam, varıvızı əlvizdən almışam, dövlətvizi əlvizdən almışam, neyləmişəm sizə? Bəzilər o tərəfdən qayıtdı ki, boğ zənli əbik, o qədər atava kinimiz var idi, acığın çıxmaz deyirik. Gördülər İmam Hüseyn danışır, o tərəfdən Ömər Səd gördü, danışır, bəzi insanları dəyişdirəcək. Şübhələr gedir axı danışdıqca, ağıl danışdıqca şübhələr itir axı. Dedi, tez eləyin, Şimri əmr verdi, Ömər Səd əmr verdi, fit çalın, səs eşidilməsin. Qışqırdılar, bağırdılar İmam Hüseyn danışa bilmədi. Nə qədər məzlumiyyət, hə? Ağa buradan danışır, qoymurlar danışmaq. Amma ətrafında olanlara baxın, nə qədər aşıq, aqildilər, aqil, ağıllı. Müslüm var idi orada, Müslüm ibn Əqil. İmam Hüseyn Kufəyə getməmişdən qabaq,
Asısı gelir o tərəflərə danışmağa başlayıram. Çataq zikri müsibətə. Deyirlər Müslim İbni Əqil İmam Hüseyin yola saldı get Kufəyə. Get Kufəyə gör Kufə əhli doğrudan çağırıb bizi. Yoxsa yox. Kufəyə gəldi çatdı Müslim İbni Əqil. Nə qədədən beyyət elədi Müslim İbni Əqilə. Müslim məktub yazdı İmam Hüseyinə ki çıx gəl. Çıx gəl. Amma nankor küfəllər Müslimi yarı yolda qoydular. Nəinki Müslimi, İmam Hüseyni yarı yolda qoydular. O həddə gəldi çatdı ki, Müslimin arxasında neçə min adam var idi. Gəldi daxil oldu məscidə namaz qılsın. Nə qədər adam var idi arxasında çöndü, baxdı, gördü. Heç kəs qalmayıb. Bir nəfərdir. Müslimi tutdular. Vurdular, ağzını partlatdılar, ağzı qana bulaşdı. Çox İşkəncələr verdilər, gətirdilər İbn Ziyadın sarayına. Müslümə dedilər, səni öldürəcək. Nəsə istəyirsən, dedi, biraz suzamışam, su istəyirəm. Su versəz, su içərəm. Deyir, gətirdilər, bir qabda su verdilər. Müslüm qabdakı suyu götürdü, içmək istəyəndə ağzını yaxınlaşdırdı, ağzından bir damla qan düşdü suyun içinə. Stav, su içmək olmaz axı. Müslüm dedi, bu suyu içə bilmərəm, ikincini gətirəm. İkincini gətirdilər, Müslim istədi, yenə içsin, gördü alınmadı, yenə qan düşdü ora. Üç dəfə təkrarlandıqdan sonra dedi, ola bilsin, ya Rəbbəl aləmin, ətşan halda şəhid olmağımı istəyirsən, buna da razıyam. Müslimi tutdular, apardılar, sarayın üstünə qaldırdılar. Amma bunu nəql edirlər ki, sarayın üstünə qalxanda elə hey zikir edirdi. La huvlə və la quvvətə illə billah. Bismillah və fi səbilillah. Çıxdı gəldi çatdırdı özünü. Damın üstündədir. Gördülər ağlayır. Dedilər, bəs sən bu qədər şücaətdən danışırdın, niyə ağlayırsan? Qorxdun. Dedi, vallah qorxdun ağlamıram. Dedi, niyə ağlayırsan? O ki, yazdım Hüseynə. Gəl Kərbəlaya, gəl Kufəyə, ona görə narahatam, kaş yazmayaydım. Hüseyn və Hüseynin balaları neyəcək görəsən? Kaş bunu yazmayaydım. Söylə Hüseynə, ey Səba, Kərbü bəlaya gəlməsin. Gəlsə düşər bu dəşdidə, dərdü bəlaya gəlməsin. Ay Səba, sən çatdır Hüseynə, bu Kufəllər çatdıran deyil. Söylə gəlməsin. Başın kestiler, başın kesende, can üstünde olanda bir tane kelime dedi. Esselamu aleyk, ya ibn Resulullah, ya Eba Abdullah. Hüseyin can, salam olsun sana. Başın kestiler, bedenin atlar saraydan aşağı. İlk baş idi ki, başı nizeye tahtlar gönderdiler Şam'a taraf, Yezid'e taraf. İmam Hüseyin hələ gəlib çatmamışdı Kərbəlaya, yarı yolda xəbər çatdı ki, Müslim dünyasını dəyişdi. Müslümün qızı da oradaydı. Az yaşlı qızı var idi, karvandaydı. Qoşulmuşdu İmam Hüseyinə. İmam Hüseyin baxdı, qızına necə deyim mən bunu ki, aton dünyasını dəyişdi. Gəldi deyəndi, qıza biraz baxdı, baxdı, çox mehribanlıq elədi. Qız baxdı İmam Hüseyinə, dedi, ağacan, dedi, bəli. Dedi, adətən sən yetimlərlə belə rəftar eləyəsən. Olmaya atam şəhid oldu. İmam Hüseyin dözə bilmədi. Ağladı İmam Hüseyin. Göz yaşı tökdü. Dedi, bala başın sağ olsun. Düzdür Müslim şəhid oldu, amma mən varam, narahat olma. Bu bir Müslim. Bir dənə də Müslim var idi orada. Müslim ibn Əvsəcə. Həbib ibn Məzahirlə gəlib qoşulmuşdu İmam Hüseyinə. Gəlib qoşulmuşdu İmam Hüseynə, İmam Hüseyn əleyhissalam. Aşura günü idi. Aşura gündən bir gün qabaq, yəni Təəssüa günü yığdı bütün sahabələrini. Dedi, sahabələrim, sabah qanıma qəltə alamacam. Bunların səndən iş, sizlərlə işi yoxdur. İstəyirsiniz, siz çıxın, gedin. Beyyətimi götürdüm sizdən. Hərə bir söz dedi. Hamı da baxır İmam Hüseyn əleyhissalama. Hamı da baxır. Hərə bir söz dedi. Müslim orada qayıtdı, Yəbnə Zəhra. Ay Zəhranın məzlum balası Hüseyn.
Səni burada qoyaq, biz çıxaq gedək, biz Allah orada ne cavab verəcəyik? Hamısı söz deyəndən sonra deyirlər bir dənə bir məqam baş verdi də, hərdən belə şeylər var. Cənnətin göstərdi olar Allah Taala. Baxdılar cənnətinə, hərə söz cənnətinə, gedəcəyi yerə baxır. Gördülər amma Əbəlfəz üzün çevirib heç yana baxmır, üzün tutub elə hey Hüseynə baxır. Əbəlfəz niyə baxmırsan? Hüseyncan, mənim cənnətim elə sənsən. Aşuranın sübhi idi, bir nəfər o tərəfdən nankörlardan biri qayıtdı. İmam Hüseyn xeymələrin arxasında bir yer qazmışdı, od qalamışdı arxadan ki, düşmən o tərəfdən nüfuz eləməsin arxadan. Yerlər qazmışdı, quyular qazmışdı İmam Hüseyn ki, düşmən arxadan nüfuz eləməsin. Od da yandırmışdı onun içində. Arxadan bir nəfər qışqırdı İmam Hüseynə ki, Hüseyn, cəhənnəmin odundan qabaq bu dünyanın odunda yanmaq istəyirsən. İmam Hüseyn baxdı səsə tanıdı. Dedi, Şimir, sənsən elə bil. Dedi, Şimir, mənə deyirsən cəhənnəmin odunda yanacağım. Müslüm istədi onu vursun. İmam Hüseyn dedi, diyan tələsmə. Dedi, niyə? Dedi, birinci müharibəni mən başlatmaq istəmirəm. Bir müharibə bizdən başlamasın. Müslüm aşura günü çıxdı meydana. Çox gözəl şücaətlə getdi. Gəldi, çatdırdı özünü, vuruşdu, yıxıldı yerə. Yıxılanda İmam Hüseyn Həbib ibn Məzahirlə gəldi başının üstünə. Gəldi, yandı başının üstündə. Həbib də baxdı ona. İmam Hüseyn oturdu yerə. Başını götürdü, qoydu dizlərinin üstünə. Həbib ondan sonra qayıtdı Müslümə ki, Müslüm, deyərdim sənə vəsiyyət elə mənə. Amma bilirəm ki, biraz üçün mən də gəlirəm arxanca. Amma Müslüm bir sənə qayıtdı, dedi. Dedi, sənə bir dənə vəsiyyət eləyəcəm, dedi, nədir? Dedi, bəl o, seykə bihaza. Hüseyni sənə tapışırıram. Rəhiməkallah, olmasına Həbib Məzahir. Hüseyn şəhid olsun, sən sağ qalasan. Həbib qayıtdı, and olsun və Rəbbil Kəbə, and olsun Kəbə evinə mümkün deyil. Dünyasını dəyişdi. Bir söz bugün kimə təvəssül eləyəcəm. Bəlkə də çoxlarınız gözləyirdiniz bugün o şəxsə mən təvəssül eləyim. Çoxları o şəxsin aşıq edin. O ad gələndə adam vücudu titriyir. Necə 3 yaşlı aşiqə, necə 3 yaşlı aşiqim mən oxşadım uşaqlara. Uşaq məgər baxa bilər qanə batan dodaqlara. Salam ola, salam o rahi şamidə tikan batan ayaqlara. Əssəlamu aleyk, ya rüqəyyətəl məzlumə. Rüqəyyəcan, salam olsun sənə. Çox əziyyət çəkdi xanım Rüqəyyə. Ad susuz günləri oldu xanım Rüqəyyanın, amma o qədər qeyrətli xanım idi ki, bir dəfə düşmənə üzün tutub demədi ki, mənə yemək ver. Xanım Zeynəbdən belə nəql eləyirlər. Xanım Zeynəb deyir, oturmuşduq şamda, bir dənə qadın gətirdi, əlində yemək gətirdi. Yemək gətirdi, dedi, bu yeməyi vermək istəyirəm, siz yiyəsiz. Xanım Zeynəb baxdı, dedi, biz sədəqəni qəbul eləməliyik, biz Əhl-i Beyt sədəqə istəmirik. Dedi, vallah bu sədəqə deyil, nəzirdir, istəyirsən danışım nə nəzirdir. Dedim, danış xanım Zeynəb, deyir, dedim, danış. Dedim, mən uşaq idim, 4 yaşım var idi, nə yeriyə bilirdim, nə danışa bilirdim. Anam, atam xidmət eləyirdi mənə, bezmişdi anam, atam. Onlar ki, bu məclisdə varlar, yeriyə bilmirlər, onlar ki, müəyyən xəstəlikləri var, onlar da nəzərə alın, dərdləri olanlar nəzərə alsın, inşallah onlar da dua eləyək. Yeriyə bilmirdim, axır anam dözmədi, bir gün atama qayıtdı, götür bu qızı, apar Əl-Əleyhissalamın yanına, Əl-Əleyhissalama dinən o dua eləsin, Allah ya bu balamı öldürsün, ya şəfa versin, mən yoruldum daha. Deyir, Əl-Əleyhissalamın gəldiyi qapısına çatdıq, deyir, məni gətirdilər qapıya, deyir, məni gətirəndən sonra qapını döydü, Əl-Əleyhissalam açdı, hal qəziyyəni dedi, ondan sonra deyir, yandı, biraz baxdı, baxandan sonra dedi, diyanın. Oğlu Hüseyni çağırdı, Hüseynin 5 yaşı var, dedi, oğlum Hüseyn, gəl bura. İmam Hüseyn gəldi, nə dua elədi, baxdı, nəzər elədi, deyir, mən elə orada ayağa qalxmışam. Və mənim orada dilim açıldı, o gündən nəzir eləmişik ki, İmam Hüseynin salamatçılığı üçün həmişə bu nəziri verəcəyik. İmam Hüseyn nə qədər sağdı, o qədər verəcəyik. Xanım Zeynəb baxdı, dedi, xanım, dedi, bəli, dedi, daha nəzirivi də yandır. O Hüseyn şəhid oldu.
Mən həmən məzlum Hüseynin batsı Zeynəbəm. Bir nəfər getmişdi xanım Rüqəyyanın hələmində diyanmışdı, seyyid idi. Bir sən nə deyirdi? Seyyidlər var məclisdə yoxsa yox? Diyandı xanım Rüqəyyanın hələmində deyirdi, Rüqəyyacan bilirsən niyə gəlmişəm mən bura? Rüqəyyacan deyirlər şimir üzvə möhkəm sili vurub, üzvün o sili vurulan yer sağalıb yoxsa yox? Deyirlər ay Rüqəyya zəcir qamçı ilə qollarına vurub, o qolların sağalıb yoxsa yox? Deyirlər Rüqəyya can ayağıva tikanlar çox batıb, o tikanın yeri sağalıb yoxsa yox? Qız uşağının ataya çox məhəbbəti olar, bilirsiniz, atanın da qız uşağına çox məhəbbəti var. Olduqca çox məhəbbəti var. Mən bugün diyanıb bunu yazanda bir səninlə fikirləşirdim. Deyirdim, Allah eləməsin adamın gözlü qabağında qız uşağını vuralar. Gözünün baxa-baxa qızı vururlar, nə olarsan. Sonra bunun əksin fikirləşdim ki, qız uşağın gözünün qabağında atanı vuralar. Onda nə hala qalar insan? Uşağın qabağında ata vurarlar. Deyirlər, Şamda xanım Zeynəb özü nəql eləyir ha. Xanım Zeynəb deyir, gecənin bir aləmi deyir, mən gecə namazına qalxmışam. Gördüm, hamı yatıb. Hamı yatıb. Hətta rübab da yatmışdı. Amma bir də onu baxdım, gördüm ki, o 3 yaşlı bala yerində bir yerə dayanmır, tərpənir o yana bu yana. Dedim, qızım Rüqəyya, balam Rüqəyya, nə olub sənə? Dur ayağa gəl mənə tərəf. Deyir, Rüqəyya durdu, gəldi. Dedi, dərdivi di mənə bala. Dedi, disən möhkəm ağlamarsan ki, bibi Zeynəb. Dedi, narahat olma, danış. Dedi, onda bibi, gəl biraz keçək kənara. Dedi, çəkildi kənara. Dedi, bibi, bir dənə əlvi gətir, qoy ürəyimə, gör ürəyim necə döyünür. Dedi, mən olar bibi, sən biz Şam'a gələndə sən dua eləyirdin, mən amin deyirdim. İndi olar mən dua eləyim, sən amin deyəsən. Dedi, buyur Rüqəyya. Əllərin qaldırdı, balaca əllərin qaldırdı. Dedi, Allah səni and verirəm cəddim Rəsuləllaha. Allah səni and verirəm İmam-ı Səccadın rükusuna, qiyamına. Allah səni and verirəm bibim Zeynəbin o oturan halda qıldığı gecə namazlarına. Bilirsiniz nə dua elədi? İmam-ı Zaman bağışla məni. Əlin qaldırdı, dedi, Allah yoruldum bu dünyadan, öldür məni. Öldür məni. Bir fəqihə yaxınlaşdılar, müştəyidə yaxınlaşdılar. O gecənin aləmi Rüqəyyanı necə bastırdılar? Fəqih qəşş elədi, getdi, qəşş elədi. Dedilər, nə oldu? Deyir, bilirsiniz necə bastırdılar Rüqəyyanı? Deyirlər, yox, bilmir yaxı. Deyir, xanım Zeynəb xanımlar əlləri ilə torpağı qazdılar. Əlləri ilə qazıyandan sonra indi uşağı ki gətirib qəbrə qoymalıdırlar. İmam Səccad uşağı götürdü. Bilirsiniz ki, uşağı qəbrə qoyanda, insanı qəbrə qoyanda sağ üstə qoyarlar, üzü qibləyə. Deyir, sağ üzünü ki qibləyə qoymaq istəyirdilər. Baxdılar, gördülər, sağ üzü göyərib. Zeynəb xanım baxdı o göyərən üzə, bilmirəm kim yadına düşdü, o qədər ağladı. Görəsən, kim yadına düşmüşdü xanım Zeynəbin? Zəhracan, bəlkə də sən yadına düşmüşdün. Mədinənin çölü yadına düşmüşdü ki, necə anasına sili vurmuşdular. Zeynəb xanım o qədər ağladı, qoydular qəbrəzi, qoydular qəbrə Rüqəyyanı. Rüqəyyacan aşıqların yığışıb, gəliblər bu məclisə. O gün yox idi səni dəfn eləməyə adamlar, amma gör nə qədər aşıqların yığışıb bugün, dərdlərin ondan aşıqların. Ələ lənətullah, ələ qovmiz zalimin.